salam, xəbərlərlə tanış olun. Erməni silahlı bölmələri cəbhənin müxtəlif istiqamətlərində atəşkəs rejimini dəfələrlə pozub, qarşı tərəf cavab atəşi ilə susdurulub. İranda azərbaycanlılar kütləvi şəkildə etiraz aksiyası keçiriblər. Aynes Press-in İran mətbuatına istinadən verdiyi məlumata görə etirazlara səbəb İranın Kanal 2 telekanalında yayımlanan verilişdə azərbaycanlıların təhqir edilməsidir. Verilişdə səsləndirilən fikirlər İranda yaşayan azərbaycanlıların etirazına səbəb olub və küçələrə axışıblar. Etiraz aksiyaları Güney Azərbaycanın bir neçə şəhərində və paytaxt Tehranda Azərbaycan var olsun, istəməyən kör olsun. Haray haray mən türkəm kimi şüarlar altında keçirilib. Polisin etirazçılara qarşı zor tətbiq etdiyi bildirilir, toqquşmalar olub. Keçmiş Milli Təhlükəsizlik Naziri Eldar Mahmudovun işdən azad olunmasından sonra nazirlik ətrafında qalmaqallar da səngimir. Nazirin işdən azad edilməsi qurumdakı bir çox əməkdaşların da həbsinə səbəb oldu. Milli Təhlükəsizlik Nazirliyində yüksək post tutmuş, yüksək nüfuz olmuş və adı bir çox qalmaqallarda hallanan Akif Çovdarov isə vəzifəsindən uzaqlaşdırılıb. Hazırda ciddi nəzarət altında saxlanılan və həbsi istisna edilməyən general-mayor Akif Çovdarov Milli Təhlükəsizlik Nazirliyində energetika və nəqliyyat sahələrində Təhlükəsizlik Baş İdarəsinin rəisi vəzifəsində çalışıb. Atmosferdə karbon qazı konsentrasiyası 2014-cü ildə rekord ən yüksək səviyyə çatıb. Bu barədə Ümumdünya Meteorologiya Təşkilatının yeni dərc olunmuş hesabatında məlumat verilir. Havada olan karbonun miqdarı sənaye inqilabından sonra 143% artıb. Mütəxəssislər atmosferin çirklənməsini 2016-cı ildə də yüksələcəyini proqnozlaşdırırlar. Hesabatın müəlliflərinə görə havada istixana qazları miqdarının kəskin şəkildə artımı qlobal iqlimin gələcək nəsillər üçün daha əlverişsiz və daha təhlükəli olmasına səbəb olacaq. Bugün olan hava haqqında məlumata gəlincə, bugün Bakı və Abşeron yarımadasında buludlu hava şəraiti üstünlüyü təşkil edəcək. Ara bir yağış yağacağı gözlənilir, bəzi yerlərdə intensiv olacağı ehtimalı var. Mülayim şimal-qərb küləyi ara bir güclənəcək. Havanın temperaturu gün ərzində 11-13 dərəcə isti olacaq.